Mahmud müəllim, həyatınızın ən vacib asisti. Günlüklə nə oyun? Bir daha deyir Zeyb. 20 yaşındakı Mahmud Qurbanov indi harda oynayardı? Tər dövür üçün futbol üçün öz vaxtı olurdu. Qazandığım çempionluqların ən dəyərlisi? Hamısı. Kəpəzi bir sözlə ifadə edin. Futbol məktəbi. Davaya geçsəz, bizim futbolçulardan çağıracağınız 5 nəfər. Yəqin ki, hə, birinci Rizav Ramazanov olur. Demək çətin deyil. 19 yanvar 2005 mənim üçün karyeramın ən yadda qalan oyunudur. Dünyanın bir nömrəli derbisi. Real Barcelona. Geriyə dönüb 18 yaşlı Mahmudu görsəz, ona verəcəyiniz məsləhət nə olardı? Belə də davam edin.